Aha, palet eləmə, butulkaya baxın, butulkaya, butulkaya. Əsas indi butulkanı düz vurmaqdır. Pritsel anı görmürəm. Aa, qaç, qaç, vuf, bum! Hey bro, kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutma. Salam dostlar, Trigində Gaming kanalına xoş gəlmişsiniz. Mən həmişəki kimi Septim. Və bu dəfə inanılmaz qeyri-resmi mod oyununu oynayırıq. Özü də sadə qeyri-resmi mod yox, Prop Hunt modu ilə. Bu məşhur Prop Hunt modu çox, belə deyim, bilmirəm türklər oynayır ya yox, amma rusların ən çox sevdiyi rejimlərdən biridir. Prop Hunt-da biz bu cür əşyalardan biri oluruq və çalışırıq ovçulardan, yəni belə dırnaq arası, hunterlardan gizlənməyə. Gördüyünüz ki, indi canım getdi. İşte orasındadır ki, biz bütün yani silahlarımız da var, amma bütün əşyaları biz dəyə bilmərik. Çünki səhv əşyanı vurduqsa bizim canımız gedir. Qapını açıq görə, yox. Deməli, butulkalar oxşuş, blə. Canım getdi, suqa. Davay, getdik. Deməli bu arada kuxna. Ya burada o neydi? Deməli burada maraqlıdır. Bu niyə götürmür bunu? Ha, deməli biz belə əşyaları güllələməklə bir şey çıxmır. Yəni əşyaları E hərfinlə bayaq mən götürdüyümdə götürdüyüm kimi götürmək daha yaxşıdır. Bir də o söz götüm ağzımı. Məsləhətdir. Çünki belə də canın getmir və əşya adam olduqda. Aa, mən indi mənim növbəmdir. Əşya adam olduqda götürə bilmirik əlimizə türkü məsəli. Deməli butulka olaq məncə. Butulka çoxdur burada. Butulka hardadır? Butulka. Hap, tap, partan, hap, tane künçdə. Butulkanı götür, göt, getdi. Hamısını da partatmı? O. Gözəl yerdi. Bunker. Ay sağa, klasik demalar. Yo, yadımdan çıxmıyıq oynamaq. Çox maraqlı xəritədir bu PH Office. Əvvəlcə oynamışam o vaxtı. İndi bilmirəm. İndi burada fiksasiya yoxdur. Yəni bir yerdə düyməni bassam, deyəsən fırlanır. Mənə elə gəlir yoxsa. Amma qabaq bir düyməni basıb bərkitmək olurdu əşyanın bir yerində və əşya başqa yerə dönmürdü. Yəni biz fırlanırdıq, əşya qalırdı belə. Duraq görək bizim indi içimizə nə qədər tez qoyacaqlar. Gəldi. Qadas, keç o tərəfə, keç səri. Ay, bilə dalmayım. Getdi o. Bəbiş, gəkəş səri, bəbiş. Gir səri, bəbiş. Gəl. O nədir başında znak, stop znak. Bircə mən görməsənə, qorxan belə tərpənsəm görərlər mən birdən. Çox həyəcanlıyam, belə dalma yapdılar ey bunlar. Ay belə tapacaq bir dəqiqə. Get. Bir dənə o qaldı. O da şkafları bir-bir yoxlayır. Yoxla. Bunlar əmrisəm, niyə bu butulkalar yoxlamırlar? Çünki butulkaları yoxlasalar, əhərəsini yoxlasalar, canları hamısı gedəcək. O kim sözünü öldürdü? Canları çox gedər, yəni hər butulkanı yoxlamaq olmur. Mən nətər yer tapmışam. Get, düz, keç. Ay, sabit, düz keç. Canımız qutardı. Aha. Bu inkol bayaq yaxşı oynuyor da bu əşyalarla. Bilə, üçü də bir yerdə deyən ağır, üçü də bir yerdədir. Bilə, çox həyəcanlıyam, bilmirəm nə ağarım. Bilə, düz böyrərindəyəm, çönsələr vursalar öləsiyəm amma. Mən niyə belə həyəcanlanıram? Dalbayob. Mən burdayam. Hey. Bu da getdi. Növbəti kimdir? Gəlin bilək.
Bir dəqiqədən az vaxt qalanda deyim, biraz çıxım hərlənim. Əxlərin altında oysa bizim. Bunların əlindən qaçmaq mümkündür. Biraz böyle şustur olsan, ama butulka tez qırılır məncə. Böyle birbirini qırır kimisi orada. Mən onu öldürdüm yazıq ki, hansısa bir oyuncu, hansısa adı Maksimdir nədən. Dedim ki, Rusların serverində oynayıram. Page Office, Prop Hunt Classic. Deməli, tamada biz hələ ki çıxardamırıq səs. Bunlar səslərdir, yəni F1-i bassan bir də avtomatik özü səs çıxardı deyəsən. O aşağı sağ küncdə say gedir, bax orada. Orada o qutarında avtomatik səs çıxardır, mənim yerimi bildirir və oyun belə də daha maraqlı olur, yəni. Öf, 3 nəfər qalmışıq, ha? Yaxşı. Qoy bir dəqiqədən, biraz da vaxt keçsin, çıxım hərlənim. Aa, durdu, durdu. Kimsə güllələyir, kimsə axtarır. Aparsan gəl mənim tap var. Səsim biraz yatıb. Yo, bombanı atma, bombanı atma, bombanı atma, bombanı atsa məni də tutacaq. Bombanı atma. Hamısı da bu otağa doluşdu. Mən nə ağarım. İndi bura mənim güllələsə bu. Biri getdi. Dalmayov ikisi de getdi. Ay bile ne ses kaldı. Adam korkuyor tabi. Oy bile. Oh, iki tane Dalmayov geldi özünü öldürdü getdi. Bir tane iki nefer kalmış hala mı? Davay ye bile kaçtık ye suka bile. Bu beni görmüyor. Kaçtık ye bile gelin he bile. Sıkın bile gelin tapın var. Gəlin bilet, oynamağı öyrənin gələrsiz suka bilə. Gəlin bilə yaxı. Google, Facebook. Sio bilə bu round bizimdir. İndi biz ofçularıq. Ofçuların işi daha çətindir. Amma çalışarıq bir şey tapaq da. Bu sizə bir sir deyim. Bəlkə də sir deyil. Çoxunuz bilirsiniz Propant oynayanlar. Əşyanı, yəni oyunsunu tapmağın ən rahat yolu əşyanı olmadığı yerə axtarmaq, olmadığı yerdə. Yəni gördüyünüz kimi biraz mən gizləndiyim yer çətin idi, onu etiraf edeyim. Çünki oradakı butulkanı qırdım, yerinə keçdim. Heç bir şey dəyişmədi. Amma gəlsələr biraz stolu qurdalasaydılar, belə tərpətsəydilər, mənə dəyib öləcəydilər. Deməli indi biz axtaraq. Deməli. Dediyim kimi, qayda elədi ki, əşyanı olmayan yerdə axtaraq. Burada nəsə şübhəli bir şey var. Aha. Burada nəsə var. Canım getdi boş-boşuna. Bunun arxasında nəsə var mənə elə gəlir. Hər nəyisə canımı yoxlamaq istəmirəm. Bunu götürmək olur hələ. Deməli bunlar. Hə. O, Payday'dan yenileme gəlib. O da başdan xarab oyundu biraz. Yəni minimum 1 GB olacaq yenileme. Deməli əşyanın olmadığı yerdə. Karpuzlar Polka'da ne gelir? Bir onlar ya da ya lazımdı. Aha. Paleteleme. Tulkaya bakın. Tulkaya. Esas indi Tulkan düz vurmaktı. Pritzel anı görmüyor. Aha kaç kaç vur bom. Bile. Ay bile öldüm. Özümden de 2 nefer öldü, yapardım yani. 2-1 plus'a gittim. Ta yakışır. Ay bile. İkisini mən nətər vurdum. Ölməyimin səbəbi odur ki, orada əşya çoxuydu. Bomba attım, bütün əşyalara eyni vaxtda təsir elədi. Hamısından biraz məni öldürdü. Yəni öz bombamı unutmadım, belə başa çıxır. Başa fırba görün. Unitaz deyil, tüşkət əşya axtar, oyuncu axtar. Bayaqki roundu, bundan əvvəlkini biz qalib gəldi, daha doğrusu ovçular qalib gəldi. Hə də biz ovçular idik, biz qalib gəldi. İndi bu dəfə xırda bir şey olmağa çalışacağam, bu bankalar kimi. Aha bir de benden banka oldu. Burada yok. Burada gizlenmeye potansiyel yer yok. Gayet səhv getdim. Demeli bura. Belki yeri tapsaq, kuhnanı tapsaq. Burada yer yoktu ki demeli. Bir saniye kaldım. Ne fitille. Bile oraya yok. Hamama yok. Hamara. Bile kapı. Açıl. Bile açılmadı. Des. Fu bile. Butulkalara gizlenme olmuyor. Bunun arkasında yer var. Möhteşem yer taptım. O ağa fikir vermeyin, o teksturaların arxasıdır deyə olur. Çox babat yerdə
Gizlənmişəm mən. İndi 4 dəqiqə burada oturmaq var. Buranı yəqin ki qabağa alaram belə. Aha, geldi kimsə. Fəallıq var, fəallıq var. Bura baxsa fisota ya. Mən burada tapacaq. Qoy mən qırağa çıxım. Qırağa tez burdum burdan durum baxım. Başqası yoxdur ki. Belə arada çıxım baxım. Ki, gəlib eləyirlər. Nəzarət eləmək lazımdır. Onun arxasında gizlənim. Aha, biri də gəldi. Gəl, gəl, gəl. Nə yaxşı deyirəm bu dəmirlər biraz ara oldu. Yoxsa burada da gizlənməliyik. Gizlənməzdik. Balaca əşyada da çox əşyaların razmerinə görə də can verirlər. Yəni 9 canım var, 1 güllərlikdir canım. Dəysəm pis o da, yəni çox həyəcanlı yerdəyəm. Özümlə yavaş danışıram ki, eşitməsinlər, güya təsiri olacaq. Pso, indi səsimə gələcəklər mənim, çünki aşağıdakı timer doldu, səs oxuyur indi. Ümid eləyək ki, bizi tapmadılar səsimizə görə. Sağ sol, sağ sol, sağ sol. Hello. Yoxa baxmaq olurmuş belə. Dedim ki, mən əvvəl fix vermək olurdu, fixasiya, yəni bir yerdə durur, fixed. Kamera. Kamera, hələ kamera da fixed kamera. Sözdən tələfsiz deyadımdan çıxıb. İndi yoxdur elə bir şey. Çıxaq görək kim var burada. Yox. Bir dənə mən qalmışam. Bir dənə mən qalmışam. Blə. Blə, bir dənə mən qalmışam. Mənə nazıldı oyun. Vso, dostlar, oyunu dızdıq. Çox həyəcanlıyam. Bilmirəm nə edim. Yüce səslər. Pony bax. Pony bura gəlir yəqin ki. Yüce tutdu Timonu. Yüce buralara gəlsələr. Burada tutsalar məni vso yəni. Yo, blə, gördü məni. Ay, blə, blə, gir, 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 iliş. Ay, blə. Blə, tili, trali, vali, вот и раунд проебали ruslar demişkən. Blə. Dostlar, bu Garry's Mod bir neçə bölüm etmək fikrim var. Ona görə bu bölümü burada bitirirəm. Videonu bəyəndisə like atmağı unutmayın və kanala abunə olmağı unutmayın. Sağ olun dostlar. Hələlik.